Salam əziz və dəyərli ibtidai sinif müəllimləri. Bugünkü mövzumuz ədəd məsələlərində olacaq yuvarlaqlaşdırma. Başlayaq elə 81-ci sualımızdan. Bizə deyir ki, neçə ədədi onluqlara qədər yuvarlaqlaşdırdıqda 50 alınır. Ümumiyyətlə biz bilirik ki, 50 alınması üçün bizə ən kiçiyi 45 lazımdır. Ən böyük isə neçədir? 54. Yuvarlaqlaşdıranda 50 alınsın. Biz də 54-dən çıxarıq 45-ini, bərabərdir eləyər 9. Deyə bilərsiniz, niyə 10 eləmir? Çünki bu aralıqda 50 yerləşir. 50 onsuz da yuvarlaq ədəddir. Yəni, lap 10 dənə saysanız belə, bu 50 hər iki aralığa daxildir və 50 onsuz da yuvarlaqdır. Deyə biri çıxırıq, qalır yenə 9. Həmçinin məsələn, 82-ci sualda da yüzlüklərə qədər yuvarlaqlaşdır deyəndə ən kiçik ədədimizdən yenə ən böyük ədədi çıxırıq və 400 onsuz da hər iki aralığa daxildir və yuvarlaqdır. Ona görə bir də 1 çıxırıq. Sonra baxaq 83-cü sualımıza deyir 65-dən 131-ə qədər neçə yuvarlaq ədəd var? Yuvarlaq ədəd deyirsə sonu sıfırla bitməlidir təbii ki. Və hansılardır? Deyək, baxaq, elə 65-dən də götürsək, elə yenə oladır. Yəni 70, 80, 90, 100, sonra 110 və 120 və 130. Baxaq, neçə dənədir? 1, 2, 3, 4, 5, 6, 7 dənə deməli. Yuvarlaq ədəd deyirsə sonu sıfırla götürərik. Deməli, cavabımız olacaq C variantı. Sonra eyni tip suallarda çalışacağım eyni olanları yox, fərqli olanlara baxaq. Və deyək ki, deyir, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 500 alınan 488-dən böyük neçədən ədəd var? Deyək ki, yuvarlaqlaşdırdıqda 500 alınan ən kiçiyi hansıdır? 489. Düzdür. Bəs ən böyüyü hansıdır? Deməli, 549. Və bundan da 489-un çıxsaq qalır 0, 60. Deməli, cavabımız olacaq C variantı. Sonra eyni tip suallarımıza yox və keçən dərsdə də mən daha çox təklərə baxırdım. Deməli, baxaq, deyir, yüzlüklərə qədər yuvarlaqlaşır. 4 calın ən böyük rəqəmləri müxtəlif. Baxın, buna diqqət edin. Rəqəmləri müxtəlif deyirsə, ədədin rəqəmləri cəmi neçədir? Yüzlüklərə qədər yuvarlaqlaşır 4 alınan ən böyük rəqəmləri müxtəlif ədəd olacaq 400. İndi biz 449 da deyə bilərdik. Amma bizə rəqəmləri müxtəlif olduğunu dediyinə görə 439 götürürük və bunun da rəqəmlərinin cəmi neçə eləyəcək? 7 və rəqəmlərin cəmi eləyər 16. A variantı. Sonra baxaq, deyir ki, burada da yüzlüklər deyirdi, burada minliklərə qədər yuvarlaqlaşdır deyir, yenə də minliklərə qədər yuvarlaqlaşdır deyir. Sonra baxaq, görək, deməli, deyir 91-dən 93-ə qədər eyni tip sualdır. Deyir ki, A kiçikdir 3421 şərtini ödəyən yuvarlaqlaşdırdıqda 3400 alınan neçə natural ədəd var? Deməli, bundan kiçik ədəd hansıdır? 3421-dən kiçik eləyəcək 3420. Düzdür. Və yüzlüklərə qədər yuvarlaqlaşdıranda 3400 alırıqsa, digər ədədimiz neçədir? 3000. Deməli, 300. Ən kiçiyimiz neçədir? 50. Düzdür. Ən böyüyümüz budur. Ən kiçiyimiz, deməli. Baxaq, indi 3420-dən 3350-ni çıxsaq, neçə qalar?
deməli 70 qalar, düzdür. Və cavabımız da eləyər Y variantı. Və 92, 93 də eyni tip suallardır. İndi baxaq, görək bir fərq varmı? Deməli, cavabımız burada elədiyi variantı. Eyni tip sual olduğuna görə keçək digər sualımıza. Aha, deyir ki bizə 94 eyni tipdir. Baxaq 95-ə. 95-də bizə nə deyir? 95-də deyir ki 45.397 ədədini minliklərə və 10 minliklərə qədər yuvarlaqlaşdırdı alınan ədədlərin cəmi. Deməli, biz bunu minliyə qədər yuvarlaqlaşdıraq. Minliyə qədər deməli təklik, onluq, yüzlük, minlik. Minliyə qədər yuvarlaqlaşdırsaq neçə eləyər? 45.000. Düzdür. Bəs sonra nəyə qədərdir? 10 minliklərə qədər yuvarlaqlaşdırsaq eləyəcək. 10 minliklərə qədər yuvarlaqlaşdırsaq eləyəcək 50.000. Deməli, biz 50.000-dən də neçəni çıxsaq? 45.000 çıxsaq. Bir dəqiqə. Bir də baxım. Nədəsə səhv eləmirəm. Bizdən cəmini soruşur. Deyirəm, mən də fərqini düşündüyümə görə. Deməli, bu eləmişdi neçə? 4500-dən də 5000 toplayanda eləyər neçə? A variantı. Daha doğrusu 95.000. Sonra baxaq. Deyək ki, 97-də deyir ki, ədədinin A-nın yerinə neçə müxtəlif rəqəm yazsaq, yüzlüklərə qədər yuvarlaqlaşdıranda 4600 alınır. Deməli, yuvarlaqlaşdırsaq, burada A-nın yerinə nə yazarıq ki? 5 yazarıq. 6, 7, 8 və 9 yaza bilərik. O da olacaq neçə dənə? 6 dənə. Yoxsa yox. Yerinə neçə müxtəlif rəqəm yazsaq, yüzlüklərə qədər. 6 niyə? 5 dənə. Mən niyə 6 saymışam? Deməli, cavabımız eləyər A variantı. Sonra baxaq. Eyni tipdir, eyni tip, eynidir. 101-ə baxaq. Deyir ki, 49.996 ədədin onluqlara qədər yuvarlaqlaşdırdıqda alınan ədədlərin rəqəmləri cəmi onluqlara qədər yuvarlaqlaşdırsaq, deməli, cavab neçə eləyəcək? 50.000 eləyəcəklər bunu. Bunu yuvarlaqlaşsaq, bu da yuvarlaqlaşsaq, bu da. Cavab eləyəcək 50.000. Və bunda rəqəmlərin cəmi neçə eləyər? 5 eləyər. Sonra baxaq, 102 də eyni tip sualdır. Bundan öncəki sual deyək ki, haradasa 91 tip suallardır. Bunların hamısı eyni tipdir. Əgər anlamadığınız yeri olarsa, kanalda yəni rəylər bölməsinə yazarsınız, yenə izahını verərəm. Amma yəni çalışıram ki, hər tip sualdan birinin izahını verim. Həm çox vaxt getməsin, həm də yəni özünüz yaza biləsiniz ki, yəni bir neçə sual işləyəsiniz ki, sizə öyrənməniz daha rahat olsun. Sonra baxaq, 108-də deyir, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 5400 alınan ən böyük ədədlə ən kiçik ədədin fərqini onluqlara qədər yuvarlaqlaşdırsa neçə alır? Deməli, ən böyüyü neçədir? Ən böyüyü. Ən böyüyü eləyəcək 5449. Düzdür. Bəs ən kiçik neçə eləyəcək? 5000. Baxaq, 350. Və biz bunu çıxsaq neçə eləyəcək? 9. Biz bunu bizə nə deyir? Yüzlüklərə qədər yuvarlaqlaşdırır. 99-da yüzlüyə qədər yuvarlaqlaşdırsaq ilə 100 eləyər. Cavabımız eləyər B variantı. Sonra bir dəqiqə silək biz bunları.
90, 109. Deyir, aşağıdakı ədədlərdən hansı doğrudur? Deyir, istənilən ədədi yuvarlaqlaşdırdığımız zaman artır. Xeyr. Arta da bilər, azala da bilər. İstənilən ədədi yuvarlaqlaşdırdığımız zaman ədəd azalar. Dediyim kimi arta da bilər, azala da bilər. Bu dəqiq deyil. Ədədi yuvarlaqlaşdırdığımız zaman 3240 ədədi alına bilməz. Niyə alına bilmir? Məsələn, deyək ki, 3244. Düzdür, yuvarlaqlaşdıq elə 3200, bu da səhvdir. Yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 400 ədədində alınan 99 ədədi var. Bəli, məsələn, deyək ki, ən böyüyü neçə olar? Ən böyük olacaq 449, düzdür. Ən kiçiyi neçə olar? Ən kiçiyi də olar 350, düzdür. Və bunu çıxsaq 99 dənə ədəd eləyər. Cavabımız D variantı olar. Baxaq elə E variant deyir. Ədədi onluqlara qədər yuvarda 500 alına bilməz. Niyə alına bilmir ki? Məsələn, deyək ki, 519 tutaq ki. Onluqlara qədər yuvarlaqlayacaq 20-dir. Yenə də və yaxud da ki 0 desək, daha doğrusu bura bir 0 desək, 509 yazsaq, onluqlara qədər yuvarlaqlaşdırsaq, bura deyək ki 4. Yenə də nə olacaq? Cavabımız eləyəcək 500. Bu da səhvdir. Düzgün variantımız oldu. D variantı. Sonra baxaq. Deməli 110 ilə 111 eyni tipdir. Elə birinə baxaq. Yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 4300 alınan ən böyük və ən kiçik ədədlərin cəminin deyir 3 mislini tapın. İndi deyək ki, yuvarlaqlaşdıqda alınan ən böyük ədəd. Yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda ən böyüyümüz neçə olacaq? 4349, düzdür. Ən kiçiyimiz bəs neçə olacaq? Deyək ki 4250 olar da, düzdür, yuvarlaqlaşdırsaq. Bizdən cəmini soruşur. 9, 5, 8 və 3-ə vursaq 3-ə eləyər 7, 9, 7, 25. Belə bir cavabımız varmı? Bəli. Cavabımız olacaq Y variantı. Sonra baxaq, eyni tip məsələlərdir 112-də. Deməli, baxaq 113-cü sualımıza. 113-də bizə nə deyir? İndi biz bu ədədimizi bərabərsizliyin sağ tərəfinə keçirsək, onda nə olacaq? A bərabər, A kiçikdir, daha doğrusu 3654, 3654 üstə gəlsin 2456, 2456. A da kiçik olacaq nədən? Toplasaq neçə eləyər? 1, aha, 6110. İndi bizə deyir ki, yüzlüklərə böyük, indi ən böyük ədəddə 6109 olar da, düzdür. Və biz bunu deyir, yüzlüklərə qədər yuvarlaqlaşdırsaq, alınan ədədin rəqəmləri cəmi. Biz bunu yüzlüklərə qədər yuvarlaqlaşdıq, elə 6100 eləyər. Düzdür. Və bunun rəqəmlərinin cəmi neçə eləyəcək? 7. Cavabımız eləyəcək Y variantı. Sonra baxaq 114 tipə. Deyir ki, 114 ədədi yüzlüklərə qədər yuvarlaqlaşdırsa ədəd necə dəyişər? Yüzlüyə qədər yuvarlaqlaşdırsaq neçə eləyəcək? Baxaq, 22500. Düzdür. Yuvarlaqlaşdırdıq və necə dəyişmiş oldu deyəndə 22458-i çıxanda neçə eləyəcək? 42 qalar, düzdür. Bu da 42 vahid. Təbii ki, daha doğrusu demək, yüzlüklərə ədəd necə dəyişər? Bu elədi 22500, düzdür. Sonra bundan 22458 çıxsaq nə qalır yerdə? 42 qalır da. Hə, cavab B variantı var da. Cavabı görmədim bir anlıq. 42 vahid artmış olar. Cavab B variantı. Sonra
Yine 115, 116 hamısı eyni tip suallardır. Baxaq, görək. Buna baxdıq. 117 alınan ədədlərin fərqini tapın. Yüzlüklərə və minliklərə qədər deyəndə 117-də. Deməli, bunu yüzlüklərə qədər yuvarlaqlaşdırsaq, neçə eləyəcək? 57.000. Düzdür. Təkliklərə, minliklərə qədər yuvarlaqlaşdırsaq, daha doğrusu minliklərə qədər yuvarlaqlaşsaq eləyəcək 57.000. Yüzlüklərə qədər yuvarlaqlaşsaq neçə eləyəcək? Deməli, 56.700. İndi biz də bunu çıxsaq, cavabımız eləyəcək 300 Y variantı. Deməli, 118 də elə 111 tip sualdadır. Sonra başqa nəyə baxa bilərik? Biraz fərqli olsun. Aha, 122. Bunlar hamısı eynidirlər. Eyni şərt ödəyirlər. Demək olar, çünki deməli, digər səhifələrdə də var, amma yenə də baxaq, eyb yox. Deməli, baxaq. Ödəyən və 100-ə qədər yuvarlaqlaşdı 800 alınır. Bu şərti ödəyən 7.760 neçədir? 8. Sonra və bundan da digər ədəd hansı olacaq? Digər aralıq olacaq 827. Düzdür. Və neçə natural ədəd var deyirsə 800 olan. Deməli, çıxacaq 768-i eləyər 9, 5. Cavabımız 59-dur. Bir dəqiqə. Sonra baxaq görək hər hansı bir səhv eləmirikmi? Yüz iyirmi bir verib A variantı. Mən əslində niyə saxladım? Düşündümmü görüm kitabdakı verilən cavabla düzdür və cavabımız eləyəcək neçə? 59. Məsələn, 800-ü saymırıq. Çünki 800 onsuz da yuvarlaq ədəddir. Məsələn, 60 götürə bilərsiniz, amma 60 götürmürük. O aralığı götürmürük artıq biz. Sonra baxaq 122-ci sualımıza. 122-ci sualda burada A variantı eləmişik. 122-ci sualda deyir ki, baxın burada nəyə diqqət edin? Rəqəmləri müxtəlifdir. Deməli, 6000 olması üçün biz bir tərəfə ən kiçik, bir tərəfə ən böyüyünü qoya bilərik. Düzdür. Biz bura indi 5 qoya bilmərik. Nəyə görə? Çünki yuvarlaqlaşdıraq və bizə rəqəmləri müxtəlif dediyinə görə biz bura 6 qoyarıq və bizə də 13 verməsi üçün burada 7 qoyarıq. Cavabımız eləyəcək, X-imizi soruşur bizdən, cavab eləyəcək C variantı. Sonra baxaq. Eyni sualdır, eyni. Baxın, 124 də digərləri kimi idi. Sonra 121 kimi idi. Eyni ilə 125 də eyni tipdir. Dediyim kimi, əgər hər hansı bir sualınız olarsa, WhatsApp nömrəmə də qeyd edə bilərsiniz. Onu da deyim. Deməli, baxın, görüm. Yox, bundan sonra bitməlidir deyəsən. 140 dənə idi. Bir dəqiqə, kitaba baxın. Yuvarlaqlaşdırma. Bəli, 140 dənədir. Növbəti dərs qalıqlı bölməni izah edəcəm. Çalışacağım imtahana qədər daha tez-tez izah verim. Sonra baxaq, görək fərqli bir bizim nəyə baxa bilərik. Bir dəqiqə, digər tərəfdən. 124 dedik, digərinə oxşuyurdu. Eyni tipdir. Sonra baxa bilərikmi? 126-da 127 o tip suallardan vermişik. 128-də eyni ilə ala biləcək qiymətlərin cəmini soruşur bizdən. Deməli, bu şərt əsasən A-nın ala biləcək qiymətlərin cəmini tapın.
Məsələn, burada A-nın ala biləcəyi qiymətlər. Deməli, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 800 olması üçün bura nə yaza bilərik? Deməli, yuvarlaqlaşdırıb bu şərt əsasən A-nın ala biləcəyi. A-nın yerinə nə qoya bilərik? 5 qoyarıq, 6 qoyarıq, 7, 8 və 9. Bu da eləyər 11, 18, 26. Düz hesablayıram. Deməli, 11, 11-in üstünə 7 gələndə 18, 18-in üstünə 8 gələndə 26, 26-nın üstünə 9 gələndə neçə eləyəcək? 35. Cavabımız eləyəcək C variantı. Deməli, baxım görüm. 128. 128-də bəlcə verib. Deməli, sonra eyni tipdir. Deməli, eynidir. Bunların hamısı eynidir. 133-ə qədər. Sonra baxaq. Görə fərqli gözümüzə bir şey dəyirmi? 135 biraz fərqlidir. Deyir, yüzlüklərə qədər yuvarlaqlaşdırdı. 12.000 alınan ən kiçik natural ədəd. Deməli, yüzlüklərə qədər yuvarlaqlaşdırdıq deyəndə olar, məsələn, deyək ki, buranı versək 9, bura onluğu 5 eləyərik ki, bu yüzlüyə qədər yuvarlaqlaşdırdı. Və yaxud da ki, bu eləyər 11.950. Və yaxud da bunu belə tapa bilərik. Yüzlüklərə qədər deyirsə, 100-ün yarısı neçədir? 50. Elə 12.000-dən də 50 çıxsaq, 12.000-dən 50-ni çıxsaq, eləyər neçə? 11.950. Cavab eləyər D variantı. Sonra baxaq, fərqli bir şey tapaq. Deyir ki, 36. Burada artıq onluqlarla verib, daha doğrusu onluq kəsirlə. Yüzlüklərə qədər deyir yuvarlaqlaşdır. Yüzlüyə qədər yuvarlaqlaşdırsaq, birinci baxaq buna. Burada cavab deyildi. Sonra bunu yüzlüyə qədər. Burada onda 1 yüzdə 1-dir. Bizə yüzlüyə qədər soruşur. Deməli, baxaq. Təklik, onluq, yüzlük. Yüzlüyə qədər yuvarlaqlaşsa neçə eləyəcək? 500. Düzdür. Sonra nə deyir bizə? Deyir ki, ədədini yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda alınan ədədlər 10^1-lərə qədər. Baxın, 10^1-lərə qədər deyir. Baxın, bu biz təklik, onluq, yüzlük sayında sağdan sola sayırıq. Amma 10^1, 100^1, 1000^1 deyəndə isə soldan sağa doğru sayacağıq və onda birinci ədədimiz, məsələn, örgüldən sonra gələn ilk ədəd 10^1, sonra gələcək 100^1, 1000^1 və bizdən də alınan ədədlə 10^1-lərə qədər yuvarlaqlaşdır deyirsə, onda 2-yə qədər yuvarlaqlaşdırarıq, eləyər üstə gəlsin 456,2. Bu da eləyər 956,2. Cavabımız eləyər B variantı. Sonra baxaq, görək ki, gözümüzə fərqli nə dəyir. Gözümüzə fərqli heç nə dəymir. 137-dən də elə 140-a qədər eyni tip sualdır. Əziz müəllimlər, növbəti dərs izahımızda, yəni bölmədə görüşənə qədər çalışacağam ki, 3-cü videonu da daha tez yükləyim. Ümumiyyətlə, imtahana qədər çalışacağam ki, daha çox video yükləyə bilim və daha çox sizə yararlı olsun. Növbəti video izahda görüşənə qədər sağ olun.